Son zamanlar Azərbaycanda turizm sahəsinin inkişafı prioritet məsələlərdəndir. Ölkənin zəngin təbiəti, coğrafi mövqeyi, müalicəvi əhəmiyyətə malik təbii resursları bu sahədə uğur qazanmağa imkan verir. Turizm sektorunun inkişafına təkan verən amillər sırasında Azərbaycanın bir sıra beynəlxalq tədbirlərə ev sahibliyi etməsi də var. Günas Hacıyeva belə tədbirlərin əhəmiyyətini araşdırıb. Reportaja baxaq. Ölkəmizdə keçirilən beynəlxalq tədbirlər paytaxtda turist axınına müsbət təsir göstərir. Dövlət Turizm Agentliyinin mətbuat katibi Gülnar Mustafayeva deyir ki, ötən günlərdə ev sahibliyi etdiyimiz Texnofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalı, eyni zamanda hal-hazırda keçirilən Formula 1 Azərbaycan Grand Prix-si şəhərimizə xeyli turistin gəlməsinə səbəb olub. Yanvar ayına, may ayına qədər, yəni 5 ay ərzində ölkəmizə 468 mindən çox xarici ziyarətçi gəlib. Bu isə ötən ilin eyni dövrlə müqayisədə 118% artım deməkdir. May ayı ərzində isə 137 mindən çox xarici ziyarətçi qəbul etmişik. Bu isə keçən ilin may ayı ilə müqayisədə 166% artım deməkdir. Yəni statistik rəqəmlər də göstərir ki, ölkəmizdə turizm sənayesi sürətlə bərpa olunur. Turistlərin sayının çoxalması turizm sektorunun inkişafına müsbət təsir etməklə yanaşı, mədəniyyətimizin də təbliğində mühüm əhəmiyyət daşıyır. Formula 1 kimi iri miqyaslı tədbirlərin ölkəmizdə keçirilməsi ölkəmizin hər tərəfli təbliğatına xidmət edir. Burada ölkəmizin tarixi, mədəniyyəti, mədəni irsi, memarlığı və bütün tərəflər, məqamlar tanıdılır, dünya ictimaiyyətinə tanıdılır, çatdırılır. Nəzərə alsaq ki, bu kimi tədbirlərdə xarici ziyarətçilərlə yanaşı, xarici media nümayəndələri də iştirak eləyir. Bu, ölkəmizin təbliğatı baxımından da mühüm əhəmiyyət kəsb eləyir. Ona görə də son illər Azərbaycanda xidmət sektorunun təkmilləşdirilməsi, turistlərin təhlükəsizliyinin təmin edilməsi istiqamətində bir sıra işlər görülür. Bu sektorda çalışan işçilərin peşəkarlığının artırılması ilə bağlı xarici mütəxəssislərlə birgə təlimlər keçirilir. Və nəticədə paytaxta gələn qonaqlar buradakı şəraitdən razı qalırlar. Mən Pakistanlıyam, qardaş ölkədir. Sonra Azərbaycan gözəldir. Millət də gözəldir. Şəhər memarlığı göz oxşuyur. Burada insanlar çox mehribandır. Səyahət etməyi sevənlər üçün yaxşı seçimdir. Pakistandan gəlmişəm. İlk dəfədir Bakıdayam. İnsanlarınız, şəhəriniz çox gözəldir. Ən çox mədəniyyətiniz və milli mətbəxiniz xoşuma gəldi. Mən dünən axşam Moskvadan gəlmişəm. Hələ ki, ancaq şəhərin mərkəzini gəzə bilmişəm. Gəlişimin səbəbi əlbəttə ki, Formula 1-də, ralli yarışlarına baxmaqdır. Milli yeməkləriniz çox xoşuma gəldi. Qonaqpərvərliyinizə isə söz ola bilməz. Şəhərin başqa görməli yerlərini də gəzəcəm. İran Cənubi Azərbaycanlanıq, dünyanı gəzsə keçir Azərbaycan olmur. Deyir ki, Azərbaycanda iki şey var ki, çox önəmlidir. Bir insanları gözəldir, bir ürəkləri gözəldir. Şəhərdəki gözəldir. Ölkədə turizm infrastrukturunun inkişaf etdirilməsi və beynəlxalq standartlara cavab verən turizm xidmətlərinin yaradılması ölkəyə üst tutan xarici vətəndaşların sayının artmasına səbəb olur. Turizm Agentliyindən bildirilir ki, Bakıya gələn turistlərin əksəriyyəti ənənəvi turizm marşrutları üzrə regionlara da səfər edirlər. Ən çox üst tutulan yerlər isə Qusar, Qəbələ, Göygöl, Lerik istiqamətinədir. Günas Hacıyeva, Urfan Əliyev, Günel Habil qızı, Mədəniyyət Xəbərləri.